2,2 sotun içində 3 otaq. Görürsüz? Evimizin pəncərəsi hasara dirənməyib. Bizdə müştərilər deyirlər ki, otaqların pəncərəsi işıqlı olsun. Bu evlərdən bir neçə dənə idi, əziz izləyicilərimiz, satıldı. Tamamlana tamamlama evlərimiz satıldı. Evlərimiz yerləşir. Bu evimiz yerləşir Maşdağa Zabrat yolundan 17 saylı notariusun arxasında. Görürsüz, həyətinə 2-3 dənə maşın rahat daxil olur. Evimiz 8-9 daş kürsüdədir. Buradan zirzəmisini göstərim sizə. 3 otaq tam təmirli, gir yaşa. Baxın. Otaqların altını hamısını gezmək olur. Atmalarımız 5.20 iləndir. Hamısı da ki 40 santıdan atılıb. Kəməri, bünövrəsi hamısı var, əziz izləyicilərimiz. Görürsüz, həyətin də genişliyi, paket kupça ilə əsas yoldan 600 metr məsafədə geniş də məhəlləsi var. Məhəlləsini də çəkim göstərim sizə. Sonra da ki evin içinə daxil olub otaqlarla tanış eləyəcəm sizi. Də məhəllənin genişliyinə baxın. Bax, görürsüz necə geniş. İndi qalxaq, otaqlarla sizi tanış eləyək. Bəli, gördüyünüz kimi dəhlizimizdir. Yüngül təmizlik işləri qalıb, bir də evin rozetkaları qalıb. Tamamlanmış evin içi. Bura mətbəximizdir. Görürsüz necə geniş mətbəximiz. Burada qonaq otağımız. Qonaq otağının belə genişliyinə baxın, əziz izləyicilər. Çox gözəl dizayn olunub. Görürsüz, belə dekorla yığılıb divarlarımız. Bura bizim bir yataq otağımızdır. Yenə də pəncərəsi divara söykənməyib. Bu da digər yataq otağımızdır, əziz izləyicilərimiz. Üçüncü otağımızdır. Burada hamam otağımızdır. İsti döşəmə ilə, paket kupça ilə, həm evin, həm torpağın kupçası iləndir. Real alıcıya endirim də olunacaq. 80 min manat start qiymətimizdir. Real alıcıya əlbəttə ki, endirim olunacaq. Həmən səhifədəki nömrəyə əlaqə saxlayın, götürək göstərək, tez satılacaq. Burada 1-2-si qaldı. Çox idi evlərə, hamısı satıldı. Sağ olun, bu günə bu qədər.